Ən son bu qədər mesaja ard-arda nə vaxt məruz qaldığımı düşünürəm. Bəlkə də həyatım boyu izlədiyim bütün filmlər və serialları yan-yana düşsəm, bu qədər mesajı eyni vaxtda eşitməmişim. Qız qaçırtmadan tut, az yaşlı uşaqların zorla evləndirilməsinə, əməyin istismarından tut, məmur özbaşınalığına nə desəm var. Var olmağına, amma bu qədər mesaja gərək varmı? Film və ya serialda, hələ də televiziyada yayımlanan bir Azərbaycan serialında belə bir şeyi göstərmək gərəklidirmi? Faydası və ya zərəri varmı? Serial ideologiya yer etməklə məşğuldur, yoxsa bu sadəcə bir adaptasiyadır? Ümumiyyətlə, Vətəndaş A serialı necə serialdır? Elə mən də bu sualların cavabını düşünürdüm ki, bir də gördüm ki, oturmuşam serialın icmalını eləyirim. Ona görə də bu buraxılışda bir tərəfdən serialın icmalını eləyirik, digər tərəfdən də ətraflı təhlilə girmədən serialın həm mənfi, həm də müsbət tərəflərinə bir göz atırıq. Vətəndaş A serialından danışmazdan əvvəl nəzər yetirməli olduğumuz bəzi nüanslar var. Onlardan ən başlıcası bu serialın ideya mənbəyi olan Cəfər Cabbarlının Almaz piyesidir. Bu arada onu qeyd edeyim ki, orijinal əsərə nəzər yetirməyimizin səbəbi bu iki işi müqayisə eləmək deyil, serialı və personajların motivasiyalarını daha yaxşı anlamaq üçündür. Almaz piyesi 1931-ci ildə Cəfər Cabbarlı tərəfindən qələmə alınmış, uzaq dağ kəndinə müəllim işləməyə gələn gənc bir qızın kəndin bir sıra məsələləri ilə üz-üzə qalmasını ələ alır. Özünü anidən bir-birindən çətin və mürəkkəb məsələlərin ortasında tapan gənc müəllimə xarakteri və ideologiyasının təsiri ilə kənd cəmaatının dar düşüncəsi ilə mübarizə aparmağa başlayır. Bu əsərin birdən çox adaptasiyası olsa da günümüzə gəlib çatan cəmi iki adaptasiya var. Bunlardan biri filmdir, digəri isə tamaşa. Film 1936-cı ildə elə Cəfər Cabbarlının özü tərəfindən ssenarisi yazılaraq Ağar Zaquliyev və Qriqori Braginski tərəfindən lentə alınmışdı. Bu arada sözü gedən film Azərbaycanın son səssiz filmidir. O dönəm dialoqlar səhnələrin arasında titr olaraq gəlirdi və film başdan sona musiqi ilə müşahidə olunurdu. Ki, həmin filmin də bəstəkarı Zülfü Qaracbəyov və Niyaz idi. Əgər orijinal piyesin günümüzə çatmış keyfiyyətli adaptasiyasını izləmək istəsəniz, onda quruluşunu Azərpaşan Neymətovun verdiyi və Hacı İsmailov, Nürəddin Mehdixanlı və Firəngiz Mütəllibovanın baş rollarını paylaşdığı Almaz tamaşasına göz ata bilərsiniz. Vətəndaş A serialı isə Almaz piyesinin motivləri əsasında çəkilmiş, günümüzdə keçən başqa bir hekayədir. Təməl struktur eynidir. Yenə ucqar kəndə gənc bir müəllimə gəlir və müxtəlif problemlərlə qarşılaşıb onlarla mübarizə aparmağa başlayır. Hekayə günümüzdə keçdiyi üçün isə Almazın qarşılaşdığı problemlər də elə günümüzün problemləridir. Burada bəzi məqamlar var. Orijinal hekayənin keçdiyi 30-cu illərdə bəzi dini, siyasi özəlliyini tapmayan məsələlər var idi. Hansı ki, nəzər yetirdim, indi də çox bir şey dəyişməyib. Sadəcə müasir dönəmin problemləri o dönəmin problemlərinin üstünə gəlir. Tam da elə burada serialın təməlində təzad deyə adlandıra biləcəyimiz məqamlar başlayır. Bir tərəfdən serial ortaya bir problem qoyur, digər tərəfdən isə problem həllini tapa bilmədən sadəcə mesaj olaraq ötülüb keçilir. Məsələn, əlimizdəki problem az yaşlı qızların evləndirilməsidir. Biz bilirik ki, müəllimənin düşüncə tərzi, dünya görüşü və ideologiyası bu kimi düşüncələrə qarşıdır. Lakin serial bizə bundan artığını hələ ki vermir. Almaz gəlir, mən bu orta əsr adətlərinə qarşıyam və bu səhv düşüncədir deyir və salam. Bu fikri əsaslandırası və ya onların fikrinin yanlışlığına dair sağlam arqumentlər gətirmir. Daha sonra məktəbdəki müəllimələrdən biri biologiyanın cinsiyyəti izah edən bölməsini tədris etmir. Amma Almaz savadı ilə bu məsələdə üstün gələ bilmir. Çox uğursuz arqumentlər gətirib ideoloji məğlubiyyət yaşayır. Din məsələsi də həmçinin. Ortaya bir problem qoyulur, ateizm və inanc sorğulanır, amma Almaz bu məsələyə akademik cavablar verə bilmir və söhbət havada qalır. Ən yaxşı nümunə isə insanın meymundan gəlmə məsələsidir. Burada onu qeyd eləmək istəyirəm ki, səsləndirdiyim nüanslar serialın sujet xəttinə aid deyil. Deməli, əslində Darwin nəzəriyyəsinə görə insan təkamül nəticəsində primatlardan formalaşan bir növdür. Yəni, primatların milyon illər ərzində ağacda yaşayan və yerdə yaşayan növlərə ayrılması nəticəsində iki canlı təkamül etmişdi. Ağacda yaşayanlar günümüzdəki meymunlar, yerdə yaşayanlar isə günümüzdəki insanlara təkamül edir. Təkamül dediyimiz nəzəriyyənin təməl izahı da elə budur. İnsan meymundan əmələ gəlməmişdir, meymunla insan ortaq kökdən gəlmişdir olmalıdır. Təkamül nəzəriyyəsi barədə danışılan zaman ortalıqda səslənən ilk sual həmişə bu olur. Əgər insan meymundan gəlibsə, bəs onda indiki meymunlar niyə insan olmur?
Əgər bir adam bu sualı verirsə, deməli ya təkamül nəzəriyyəsini tam başa düşməyib, ya da çox səhv başa düşüb. Burada ona verilə biləsi ən adekvat cavab insan meymundan gəlməmişdir, meymunla ortaq atalara sahibdir olmalıdır. Serialda isə bu sadə məsələni Almaz izah eləyə bilmir. Nə oradakı tələbələr, nə Almazın bu mövzudakı həmsöhbətləri, nə də izləyicilər bu barədə heç nə anlamır. Mövzu isə açıldığı ilə havada qalır və nəticələnmir. Heç kimin düşüncəsi və ya yanaşması dəyişmir. Amma burada bir nüans var. Əgər hekayə gərək Almaz bu məsələni düzgün izah eləsə belə, kənd cəmaatı bunu anlamayacaq və yaxud anlasa belə qəsdən inkar eləyəcək. Amma yenə də bu bir müəllimənin mövzunu düzgün izah eləyə bilməməsinə əsas vermir. Bu səsləndirdiyim nüans mənim serialda qarşılaşdığım ən ciddi problemlərdən biridir və bu birbaşa ssenaristin öhdəliyində olan bir məsələdir. Digər tərəfdən dini məsələlərdəki ehtiyat və mümkün qədər heç bir düşüncəyə hörmətsizlik etmədən yanaşma məsələsini isə çox bəyəndim. Məsələn, orijinal hekayədə birbaşa din özü tənqid edilirdisə, bu hekayədə dindən sui-istifadə edən insanlar tənqid edilir. Yəni eşidirəm, arada insanlar yazıb pozurlar ki, bəs serial dini təhqir eləyir, din adamlarını təhqir eləyir falan. Əslində belə bir şey yoxdur. Serial nə dini təhqir və ya tənqid eləmir, nə də din adamlarını, inançlı insanları təhqir eləmir, heç kimin adını körləmir. Serialda dindən suyu istifadə eləyən insanlar tənqid olunur və çox təəssüf ki, ətrafımızda belə insanlar çoxdur. Siyasət və təhsil, cahillik və şiddət, istismar və cinayət. Bu serialda hekayə gərəyi hamısı bir kənddə toplanıb və vizualizasiya baxımından hamısı olduqca yerində düzgün istifadə edilir. Onun bunun haqqını tapdalayaraq masa arxasında oturan savadsız məmurdan tut, yazma qabiliyyəti olmayan müəllimə qədər hər problemə o qədər incə toxunuşlar olunub ki, istər-istəməz bu toxunuşlar insanların xoşuna gəlir. Çünki bu mövzular çox insanın başına gələn, qıraqda-bucaqda gördüyümüz, yaşadığımız mövzulardır. Ona görə də personajlarla empatiya qura bilirik, hekayəyə inanırıq. Buradakı ən önəmli məsələ Almaz məsələsidir. Personaj ssenari cəhətdən uğurlu yaradılıb, motivasiyaları, travmaları çox düzgündür, lakin dialoqlar, fikirlər və düşüncələrin istifadə biçimində çox ciddi boşluqlar var. Amma bu məsələ bir tənqid materialı deyil, çünki çox təəssüf ki, bəzi sözləri elə rahatlıqla ürəyin istəyən kimi demək mümkün deyil və təbii ki, yazıb efirə vermək də mümkün deyil. Yəni, Almaz bir şeyi rahat-rahat deyə bilmirsə, bu o demək deyil ki, yaradıcılar da belə düşünür. Xeyr, bu bir boşluqdur, lakin məcburi boşluqdur. Ona görə də əslində seriala çox ciddi bir təsiri yoxdur. Amma yenə də serialı müstəqil dəyərləndirdikdə bu kontekst çərçivəsində əskikliklər gözə dəyir. O ki, qaldı Almazı günəş teqinin canlandırmasına, məncə elə ən əsas məsələ də buradadır. Mən burada heç kimin aktyorluğunu və ya aktrisalığını sorğulamıram və ya pisləmirəm və ya tərifləmirəm. Sadəcə olaraq düşünürəm ki, Günəş xanım bu rol üçün uyğun deyil. Günəş teqinin üzü, poker face dediyimiz, mimika və emosiyaların çox az olduğu bir quruluşa sahibdir. Bu da onu Almaz kimi emosional və enerjili, hər məsələyə fikir bildirə bilən və reaksiyaları bariz olan bir obrazı canlandırmağa fikrimcə mane oldu. Serialda süjetin axışqan olması, eniş və yoxuşları, kulminasiyalar və eslər mütləqdir ki, normada olsun. Əgər norma pozulursa və məsələn es dediyimiz fasilələr çox uzun olursa, onda olur türk serialı. Məsələn, hal-hazırda yayımlanan o 2 saatlıq türk seriallarında gördüyümüz slow motion səhnələr, musiqi klipləri həmin o eslərin normadan artıq olduğunu göstərir. Amma bunun başqa bir variantı da var, o da ciddi səhnələrin arasına ara-sıra komedik səhnələr əlavə eləmək. Hansı ki, çox ciddi bir mövzuda belə 1-2 saniyəlik qoyulur ki, izləyici dincəlsin. Bu serialda da elə məqamlar mövcuddur və zaman-zaman yaxşı alınsa da, zaman-zaman bəzi personajların sayəsində yoruluruq. Bu buraxılışın mahiyyəti icmal olduğu üçün çox uzatmadan onu da qeyd edeyim ki, serialın o qədər gözəl qurulmuş mizanı, gözəl vizualizasiya edilmiş səhnələri, möhtəşəm təsviri və əla səslənməsi var ki, quruluşçu rejissorundan tut təsvir rejissoruna qədər, bəstəkarından tut montajçısına, koloristindən tut rəssamına qədər hamısı işinin öhdəsindən uğurla gəlmişdi. Son illər az da olsa yaxşı işlər işıq üzü görür və Vətəndaş A serialı da onlardan biridir. Məsələn, intro deyə ağzımızda yara çıxmışdı bu kanalda, axır ki, problemin həll olunduğunu artıq seriallarda müşahidə edirəm. Burada da möhtəşəm bir intro var, şablon deyil, orijinaldır, özəldir və gözəldir. Qısaca nümunə göstərilə biləsi bir işdir. Kast fikrimcə 1-2 nəfər çıxmaq şərti ilə çox əladır və bir sözlə gözəl işlər rəfində öz yerini alan işlərdəndir və dəyərlidir. Mən isə artıq sizin başınızı ağrıtmadan bu icmalı sonlandırmaq istəyirəm. Yaxşı filmlər izlə özü və yaxşı bax. Gələn dəfə danışaq.